Bəli, biz həqiqət anına çox yaxınıq. Artıq hər şey üzə çıxır, artıq hər şey bəlli olur. Hətta o həqiqətlər ki, biz onlarla bağlı illərdir danışırdıq, deyirdik və bəzi insanlar onları ya ciddiyə almırdılar, ya müəyyən təsirlər altında olduqları üçün ciddiyə ala bilmirdilər, ya doğrudan da inanırdılar, sadə lövhcəsinə inanırdılar. Amma bugün çox mətləblər üzə çıxır, çox həqiqətlər bəlli olur və bu həqiqətlərin də mənə elə gəlir ki, ən böyüyü ondan ibarətdir ki, bugün Azərbaycan xalqı bir mənalı olaraq bu keçirilən saxta seçkilərə öz qiymətini verdi və bu seçkilərə verilən qiymət o seçkilərin xalq tərəfindən boykot olunmasında öz əksini tapdı. Bütün müşahidələr göstərir ki, seçkilərdə iştirak 10%-in altında olub və bütün müşahidələrə görə bu 10%-in altında olan iştirak göstəricisinə də hakimiyyət kütləvi karusellərlə nail ola bilib. Yəni kütləvi karusellərlə nail olunan 10%-in altındakı iştirak faktiki olaraq 3-4 faizlik, 5 faizlik iştirak bu əslində xalqın əksəriyyət etibarilə 95% hardasa deməli xalqın bu qədər böyük bir kəsiminin seçkiləri boykot etməsidir və mən hakimiyyətin yerinə olsaydım buna görə çox qorxardım, bundan çox narahat olardım. Bu, çünki artıq ciddi xalq iradəsinin ifadəsidir. Özü də biz bu xalq iradəsinin ifadəsini təkcə seçkilərin sakit hərəkətsizlik şəraitində, boykotunda görmədik. Eyni zamanda biz xalqın, deməli, 10 illərin, deməli, funksionerlərini, deputatlarını, yapçılarını və hakimiyyətə xidmət edən şəxslərini deməli, görüşlərdən kütləvi şəkildə qovmasında da gördük. Yəni, o baxımdan və başqa bir məqam o ictimai sektorda, vətəndaş cəmiyyətində də durulaşma, bugün çox ciddi proseslər baş verir, bugün çox ciddi təlatüm var sosial şəbəkə üzərindən biz bunu görə bilirik. Yəni, bunlar hamısı deməli məcmu halında o sizin dediyiniz o həqiqət anına bizi yaxınlaşdırır və bəlkə də o həqiqət anı necə deyərlər yarındır, sabahdır, bəlkə deməli 2 gündən sonradır, bəlkə də bugündür artıq o həqiqət anı başlayıb, o gün başlayıb. Ancaq bütün bunlar çox ümid vericidir. Nə qədər qəribə də olsa, yəni bütün dünya Azərbaycanda keçirilən bu seçkiləri pisləyir, bütün dünya seçkilərin dəhşətli saxtakarlıqlar şəraitində baş verməsindən danışır, bütün dünya şoka düşüb Azərbaycandakı bu qanun pozuntularından, insan haqlarının pozulmasından. Amma hətta belə şəraitin içində də mən bir ümid görürəm və o ümid ona görə yaranır ki, bu ümid artıq Azərbaycan xalqının oyanışını ehtiva edir özündə və bugün siz yəqin fikir verdiniz Mark Schwab'ı, Avropa Şurası Parlament Frank Schwab'ı, özür istəyirəm, Avropa Şurası Parlament Assambleyasının deməli missiyasının rəhbəri gözəl bir söz işlətdi. Dedi ki, biz seçkilərə beynəlxalq qiymət veririk, amma seçkiləri legitim olub olmamasını dəyərləndirmək Azərbaycan xalqının müstəsna səlahiyyətidir. Bax, əgər burada söz sahibi müstəsna səlahiyyət sahibi xalqdırsa, hər şey ondan asılıdırsa, ATƏT-in rəyindən də önəmli, OZİR-in rəyindən də önəmli, ATƏT Parlament Assambleyasının, AŞBA-nın, bütün beynəlxalq təşkilatların üst üstə rəyindən də önəmli Azərbaycan xalqının rəyidirsə və Azərbaycan xalqının biz bugün o oyanışını görürük, o həqiqət anına çox yaxınlaşdığını görürüksə, bu təbii ki, sevindiricidir. Təşəkkür edirəm Gültəkin xanım, Arif bəy. Yəni, əslində siz dediniz ki, bir neçə gün, bəlkə bu gündür, bəlkə bir neçə gündür, bu vaxt onunla bağlıdır ki, adamlar bəlkə hələ tutuşdurmayanlar var. Məsələn, mən bunu etməyənləri etməyə tövsiyə edərdim ki, götürün təzə siyahını və qoyun onu köhnə siyahının yanına və görün ki, sən demə, islahat nəyə deyilirmiş. Yaxud İlham Əliyev biraz əvvəl Davosda deyirdi ki, cavanlar gələcək, onda və baxın, görürüz ki, bu bir ay ərzində bəlkə eyni adamları göndəriblər istirahətə ki, gedin cavanlaşın, özünüzü təzdən yığdırın qayıdan. Yəni, bütün bunlar hamısı o deyirlər, wake up call, adamı yuxudan oyadan o zəng kimidir. Və mənə elə gəl ki, bu həqiqət anı artıq bugün başladı. Dünəndən bəri həmin o seçkilərin necə keçirilməsindən sonra, nəticələrin dəqiqləşməsindən sonra artıq adamlar oyanır. Yəni, bugün artıq siyasətə qarışmaq məsələsi yoxdur. Bugün ya ağıl, ya nə baş verdiyini fərqində olanlar vardır, ya da özünü aldadanlar vardır. Arif bəy, buyurun.
Görürsünüzmü siz de həmin bu həqiqət anını? Hiss edirsinizmi adamlarda oyanmanı? Ümumiyyətlə bu verilişin elə adını da həqiqət anı qoymalıyıq. Ona görə ki, həqiqətən bu 9 fevral seçkiləri bir çox məsələləri üzə çıxartdı. Bir çoxu maskaları endirdi. Yəni bəzi o cümlədən cəmiyyətimizdə kifayət qədər tanınmış insanlar seçki qabağı təbliğ edirdilər ki, yəni bu seçkilər də yəni yeni bir islahatçılar komandası üzə çıxacaqdır və bu deməli seçki islahatçılar da mühafizəkarlar arasında belə bir sınaq bir nöqtəsidir və bundan sonra yeni komanda üzə çıxacaqdır, islahatlar başlayacaqdır. İlham Əliyev də bunu bütün hər yerdən bundan danışırdı ki, artıq yəni müxalifət yeni müxalifət olmalıdır, parlamentdə yeni insanlar olmalıdır. Ümumiyyətlə bu parlament prezidentin bu islahatlar tempinə uyğunlaşmadığı üçün yeni parlament seçkiləri keçirməli və cəmiyyətimizin bir hissəsi buna uymuşdu. Yəni bəziləri düşünürdülər ki, həqiqətən də İlham Əliyev hansısa dəyişiklər edəcəkdi. Yeni bu səliqəli komanda artıq xalq arasında bunların adı da, yəni bu islahatçılar komandası kimi səliqəli deməli insanlar kimi qələmə verilirdi və şəkil çəkirdilər, birgə gözəl belə plakatlar arxasında biz qələbə yapma gəlirik, ya buna oxşar bilməm, mən dəqiq deyə bilmərəm və cəmiyyət buna bir inanmağa başlamışdı. Düzdür, necə deyirlər, təcrübəli siyasətçilər buna uymamışdılar. Ancaq gənc, deməli, siyasətə gənc ilkin addımlar atan şəxslər üçün bu həqiqətən də belə hansısa inam yaratmışdı ki, hə, biz onsuz hakimiyyəti tənqid etmirik, biz İlham Əliyevə qarşı mənfi statuslar, biz deyirik ki, ölkədə islahatlar edilməlidir və biz indiki hakimiyyətə bu islahatları həyata keçirmək üçün bir dəstək ola bilərik və dəstək komandası kimi bu, deməli, parlamentdə daxil ola bilərik. Mən özüm də çox deyir, inanmışdım ki, bu parlamentə, yəni indiki hakimiyyət, hamı bilir ki, bu siyahı ilə, deməli, siyahılar üzərində bu tərtib olunurdu. Mən fikirləşirdim ki, indi bunlar 10-15 nəfər bax bu səliqəlilərdən parlamentə daxil edərdilər və bunlar da heç olmasa indiki, yəni beynəlxalq səviyyədə bütün reytingləri, yəni bərbat vəziyyətdə olan, artıq Economic Intelligence Unit-in indeksində 146-cı ildə avtoritar ölkələr siyahında olan bir Azərbaycan hakimiyyətinə bir neçə xal verə bilərdi ki, hə, tox ki, keçmiş parlament belə bərbat vəziyyətində idi, onun daxilində cəmiyyətdə az nüfus insanlar var ki, yeni deməli bu parlamentdə 5 dənə, 10 dənə, 15 dənə tanınmış, yəni daha ingilis dilli bilən, tox ki, deyirlər, şərablarda yaxşı fransız şərablardan başa çıxan deməli siyasətçilər çıxardılar və hamı da deyərdi ki, hansısa islahatlar getdi. Amma hakimiyyət bunu da belə etmədi. Budur ki, mən Aslan İsmayılovdan danışım. Kifayət qədər cəmiyyətdə tanınmış hüquqşünasdır. Onun sosial şəbəkələrdə çox fəal deməli statuslar paylaşır. Bu seçki qabağı olar demək, hər gün cəmiyyətə müraciətlər edirdi. O cümlədən tutaq ki, Cəmil Həsənlinin dərc etdiyi bu siyahı ilə bağlı bildirmişdi ki, bu təxribatdır. Və bu günlər artıq bununla bağlı o Cəmil, hörmətli professor Milli Şuran sədri Cəmil bəydən üzr də istəmişdi, rəsmi olaraq üzr istəmişdi. Bu günləri həqiqətən də, dünənləri, bu günləri, bu həqiqət anı yaşayır Azərbaycan cəmiyyəti və bunun bax müsbət tərəfi budur ki, artıq Azərbaycan cəmiyyəti bu yalan, uydurma, islahatlar nağıllarına artıq inanmır. Kimsə də bax cəmiyyətin bir 5-10 faizi buna inanırdısa, bu tutaq ki, siyasətdən uzun müddət kənarda olan, amma siyasətə
ilkin addımlar etməyə etmək istəyən insanlar gördülər ki, yox, deməli Milli Şura bunu düz deyirdi. Deməli Azərbaycan Xalq Cəbhəsi dedikləri düz idi. Deməli bu uzun müddət təcrübəli olan siyasətçilər bunu düz deyirdilər. Və bu da faktiki olaraq, bir mənalı olaraq hesab edirəm ki, əsl mənada həqiqət anı oldu. Bu, eyni zamanda beynəlxalq təşkilatlar üçün həqiqət anı. Onlar da artıq bax, bu nağıllara uymağa başlamışlar. Hakimiyyət bəzilərini Avropa dərilərinə göndərdi, bunlar müxtəlif tədbirlərə göndərdi. Və onlar burada da, Avropada da təbliğ edirdilər ki, İlham Əliyev və xüsusilə də birinci xanım Mehriban Əliyeva islahatlar aparmaq istəyir. Ona görə də tənqidi azaltmaq lazımdır, vaxt vermək lazımdır, yeni komanda formalaşsın, yeni parlament formalaşsın və biz göstərəcəyik ki, bu indiki hakimiyyət belə islahatlar edə bilər. Amma bu da beynəlxalq təşkilatlar üçün də bu həqiqət anı oldu. Ona görə hesab edirəm ki, artıq Azərbaycan cəmiyyəti ayıldı. Bu bizə inanmayanlar, insanlar da bugünləri öz səhvlərini qəbul etdi. Biz bugünləri faktiki olaraq sosial şəbəkələrdə elə bu adamların faktiki olaraq üzr istəməklərini görürük. Bir-birində məyusluq hissləri keçirməyini görürük. Bir-birini tənqid etməkdə görürük. Burada artıq üzə çox şeylər çıxır, səs yazıları çıxır. Tutaq ki, hakimiyyətin hansısa dırnaq arası müxalifətçilə, yəni ona əlavə səs vermək üçün deməli, bülütenlərin saxtalaşdırılmasını barədə məlumatlar üzə çıxır. Yəni, əsl mənada bu günləri həqiqət anı yaşanır Azərbaycanda və hesab edirəm ki, bax, bu seçkilərin ən böyük nəticəsi, müxalifət üçün, bax, bu həqiqət anıdır.